Salam. Prime Tbilisi studiyasından mən sizi salamlayıram. Ötən çıxışlarımın birində mən Sayet Nuva haqqında və onun haqqında yayılan rəvayətlər barəsində geniş söhbət açmışdım. İndi bu çıxışımda mən tamamilə başqa bir mövzuda çıxış edəcəm. Ötən il, daha doğrusu ilin sonunda İrəvanda Sayet Nuva'nın 3 dildə kitabı nəşr olmuşdur. Bu kitabda 3 dildə deyəndə əvvəllər həmişə bir Sayet Nuva'nın deyəndə Sayet Nuva'nın 3 dildə yazıb yaratdığını təsəvvür edirik. Və onun 3 dildə, 3 xalqın dilində yazdığını biz artıq bilirik. Lakin burada bu kitabda Gürcü, Erməni və bir də həmin şeirlərin müəyyən bir hissəsinin Rus dilində tərcümələri verilmişdir. Belə ki, bu kitab Ermənistan İnkişafı Təşəbbüsləri Fondu və bir də Sub-Georg Kilisəsinin Yenidən Qurma Fondu ikisi birlikdə Yeğişi Çarins adına İrəvan Ədəbiyyat və İncəsənət Muzeyinin təqdim etdiyi əl yazmalar əsasında bu kitab işıq üzü görmüşdür. Kitabda verilən şeirlər cüzi şeirlərdir. Ümumiyyətlə, burada götürsək, deməli, erməni dilində 24, gürcü dilində 17 və rus dilinə tərcümə olan 20 şeir verilmişdir. Yəni, bunun da yaradıcılığını götürsək, bütün tam yaradıcılığının müəyyən bir hissəsini, cüzi bir hissəsini təşkil edir. Halbuki, Sayet Nuva'nın deməli, dəftəri, yəni dəftərində, həmin dəftər Sankt-Peterburg şəhərində Asya Muzeyində saxlanılır. Dəftər adı ilə məlumdur onun yaradıcılığı. Deməli, həmin dəftərdə bizə qədər gəlib çatan ümumi, deməli, Azərbaycan dilində 115, erməni dilində 60, gürcü dilində isə 37 şeir verilmişdir. Göründüyü kimi, deməli, həmin şeirlərin cüzi bir hissəsini onlar veriblər. Və göründüyü kimi, deməli, Azərbaycan dilində daha çox şeirdir. Yəni, birlikdə erməni və gürcü şeirlərini birlikdə götürsək, heç də Azərbaycan dilində yazılan şeirlərə çata bilmir. Deməli, bu rus dilinə tərcümə olan şeirləri əsasən Brüsov, Linskerov, Şervinski, Qaysaryan, Patapova, Nikolayevski tərcümə eləyiblər. Ən çox Brüsovun tərcümələri verilib burada. Bir şey də qeyd etmək istəyirəm ki, deməli, Sayet Nuva gəncliyində, yəni 18-20 yaşlarında Azərbaycan dilində yazmağa başlayıb və deməli, bu dili gözəl bilib və 30 yaşından sonra erməni dilində şeylər yazmağa başlayıb, eləcə də gürcü dilində. Göründüyü kimi, yəni bu öz şeirlərini bəzən belə də ki, əsas əksəriyyəti Azərbaycan dilində bayaq da qeyd elədim, yazdır. Amma halbuki bu kitabda Azərbaycan dilində şeirlər verilməyib. Yəni bu belə də ki, ənənə pozulub. Yəni tamamilə yəni üçlük, üç dildə yazıb yaratmaq və yaxud üç məfhumu belə də bir daha yaşatmaq baxımından rus dilini ortaya qoyublar. Belə, bundan başqa, deməli, bu kitabın deməli, ön sözünü filolog elmlər doktoru Henrikh Bakhchinyan yazıb. Yəni, çox da üç varağa yaxın olan bu ön sözü belə diqqətlə oxuyanda görürsən ki, indiyə tək yayılan uydurmalar və versiyalar əsas təşkil edir. Və belə deyək ki, onun iddianə kimi şeylərin təhlili və yaxud nə dildə yazdığı və bu şeylərin əsas nə formada olduğu barədə heç söhbət açılmır. Yalnız müəllif burada versiyaya söykənir, hansı ki bu versiyada heç də yəni, yeni bir versiya deyildir.
o versiya vaxtilə başqa bir alim tərəfindən söylənilib. Belə ki, həmin versiyalarının belə Henrik Başinyan qeyd edilir ki, belə bir versiya mövcuddur ki, yəni Sayatinova əsir götürülür, İrana aparılır və İran qoşunlarının daxilində Sazandalar dəstəsinə qatırlar. Nadir Şah Hindistana hücum edən zamanı güya o da orada olub və Çar Temurazın oğlu Şahzadə İrakli ilə bərabər, sonradan Çar olmuş İrakli ilə bərabər və sonradan İrakli Gürcistana qayıdanda onu özü ilə gətirir və özünün deməli Çay sarayında xanəndələrin, sazəndələrin rəhbəri qoyur. Bu versiyanı əslində baxanda bu versiya ondan əvvəl söylənilib. Deməli bu versiyanı məşhur sayət şünas Moris Həsrətkan isə başqa cür deyir. Deməli həmin o qeyd edir ki, Sayatinova deməli başqa nökərlər ilə birlikdə daha doğrusu Çar İraklin Şahzadə Çar İrana gedəndə nökərləri içərisində biri də Sayatinova olub. Yəni sonradan o yenə Hindistana Nadir Şahın hücum zamanı həmin müharibədə iştirak edib İrakli ilə yanaşı və İrakli Gürcistana qayıdanda sonradan onu yanına gətirir və öz sarayında Çar sarayında deməli xanəndələrin, sazəndələrin rəhbəri qoyur. Görün, mən deməli bu həmin, bu da versiyadır, yəni bir tarix faktları sökənmir. Mən həmin deməli bu versiyaları Gürcü alimi tamamilə tarixi faktiyim başqa cür göstərir. Bu sitatı olduğu kimi mən sizə oxumaq istəyirəm. Deməli, Georgi Kigozi özünün 2-ci İrakli adlı tarixi monografiyasında yazır. Temurazın özünün olduğu kimi Şahzadə İraklində İranda Tavad, yəni Əsilzadə uşaqlarından başqa onun yanında bir neçə Kartl Qaxetli kəntlilər də olub. Xarakterikdir ki, onun əmələsində 4 nəfər sədaqətli Tatar da olub. Yəni Azərbaycanlılar, biri üzəngiçi Mehter, biri çapar və yaxud şatır, çevik, qulluqda hazır olan, biri də ev xidmətçisi, biri də tərcüməçisi. Gerund Kigozi, 2-ci İrakli, Tbilisi Nakadoli, 1983, səhifə 35. Göründü ki, burada Sayatinovanın adı çəkilmir, əksinə deməli Şahzadə İrakli İrana gedəndə onu müşayiət edən bizim soydaşlarımız olub. Sonra yəni bu versiyalar tamamilə erməni alimləri tərəfindən versiyalar çox söylənilib. Moris Həsrətkan bu barədə müəyyən qədər çox versiyalar söyləyib. Sonradan belə deməli onun İraklin bacısı daha doğrusu Çar Temurazın qızı Anna'ya güya vurulması və bu sevginin də uğursuzluğa nəticələnməsini qeyd edir. Halbuki bu belə başqa bir mənbələrdə bunun yanlış olduğunu bir daha aydın görmək olar. Akaki Beliaşvili özünün Besik Qabaşvilinin sərgüzəşdi romanında Besik barəsində eləcə də onun həmin bayaq adını çəkdiyimiz Çarın qızı Anna ilə eşq macəraları barəsində geniş söhbət açır və burada deməli onun heç də bu arada Sayatinova arasında söhbət getmir. Onu da qeyd etmək istəyirəm ki, həmin romanda Azərbaycanın klasik şairi Molla Pənah Vaqifin Tiflisə gəlməsi, Kür qırağında şeirə çıxması və təbən bir neçə şeirlər söyləməsini
yazıcı sevə-sevə qeyd edir. Sonra deməli bu Sayetnova'nın müəyyən bir vaxtı İranın Gilan vilayətinin Əncəli şəhərində yaşamasını eləcə də onun Azərbaycanın Zaqatalan Qax qəsəbəsində o vaxtları Qax qəsəbə kimi idi. Burada Kürmük məbədində keşiş kimi fəaliyyət göstərməsi, orada müəyyən əl yazmalar yazmasını deməli Baxçinyan qeyd edir. Halbuki yəni indiyənə kimi ondan əvvəl gələn alimlər, erməni alimlər, ümumiyyətlə başqa-başqa gürcü alimləri heç də onun Zaqatalada yaşadığını qeyd etmirlər və yaxud onun əl yazmaları olduğunu indiyənə qədər məlum deyildi. Və sadəcə olaraq yəni Kürmükdə işləməsi və Kürmük məbədinin erməniləşdirilməsi cəhdi burada şübhəsiz özünü göstərir. Halbuki Azərbaycan mənbələrində onun Alban məbədinin olması barədə çoxlu məlumat var və sonradan onun sonradan həmin Alban kilsəsinin qalıqları üzərində Gürcü kilsəsinin tikilməsi barəsində söhbətlər açılır. Halbuki burada heç də ermənilik və yaxud erməniyə aid elə bir məqamlar yoxdur. Həmin abidə Azərbaycan hazırda deməli tarixi bir abidə kimi qorunub saxlanılır və tarixi abidələr kimi tarixi abidələr siyahısına daxil edilmişdir. Sonra yəni Baxçinyan yəni bu geniş belə də ki onun yazıcı barı bayaq da dedim ki yazıcı barəsində və yaxud şeylər barəsində söhbət açmır. Yalnız belə qısa olan ön sözündə onun belə də ki onun haqqında yayılan versiyalar barəsində söhbət açır. Bu da ki yəni tarixi faktlar əsaslanmır və yaxud yalnız rəvayətlər belə də ki əfsanələr şəklində uydurulub, əfsanələşdirilib. Deməli 2005-ci ildə Tbilisidə Sayetnova'nın 3 dildə Azərbaycan, Gürcü və Erməni dillərində eləcə də həmin dillərin Gürcü dilində tərcüməsi verilib. Həmin kitabın müəllifi Zizva Medulaşilidir və ondan sonra da Ailə Kitabxanası silsiləsindən Sayetnova ilə Yetim Gürcünün birgə şeirləri və yaxud şeirləri və poemaları verilmişdir. Bu kitabda Sayetnova'nın müəyyən, yəni Gürcü dilində yazılan şeirləri Yetim Gürcünün isə tam külliyyatı verilmişdir. Zizva Medulaşvili'nin kitabında, daha doğrusu həmin kitabında Zizva Medulaşvili'nin tərtib etdiyi, eləcə də mətnlərin redaksiyasının həyata keçirdiyi kitabda erməni dilində 41, gürcü dilində 34, Azərbaycan dilində 24 şeir verilmişdir. Və bir də həmin gürcü dilində, erməni dilində olan və Azərbaycan dilində olan şeirlərin gürcü dilində tərcüməsi verilmişdir. Göründüyü kimi burada daha çox verilib və bu kitab Sayetnova'nın yaradıcılığı demək olar ki daha çox əks etdirir və onu oxuyan Sayetnova haqqında aydın təsəvvür onu oxuyan oxucuda Sayetnova haqqında tam təsəvvür yarana bilir. Amma Baxçinyan həmin bu kitablar barəsində heç də söhbət açmır. Yalnız bayaq da dedim ki, elə uydurmalarla kifayətlənir. Maraqlı bir məqamdır ki, yəni bu erməni alimləri onun 1795-ci ildə Ağa Məhəmməd Şahqacara qarşı müharibə zamanı hələk olduğunu, eləcə də onun Tiflisdə mövcud olan Subh Georg kilisəsinin önündə
başladığını qeyd edirlər. Halbuki elə Zeyza Medulaşvili həmin bu kitabda onun ölüm tarixini bir neçə il göstərir. Məsələn, yarandığı, eləcə də doğum gününü, ölüm gününü müxtəlif illərdə göstərir. Səid Nov haqqında söhbət açarkən o dövrün, Tiflis dövrünün məqamlarını ön plana çəkir və qeyd edir ki, yəni Tiflis ermənisi, Tiflis Azəri və Tiflis Gürcü şivəsi o dövrlər mövcud idi və Səid Nov da məhz həmin bu şivələrdə, bu dialektlərdə yazırdı. Səid Nov haqqında, yazıcılıq haqqında geniş söhbət açmaq olar. Mən bu çıxışımda deməli İrəvanda çıxan kitab barəsində sizə məlumat verdim. Sağ olun.